Tarix yazan tarixi şəxsiyyət. Ulu Öndər Heydər Əliyev dövrünün ən qüdrətli tarixi şəxsiyyəti olmuşdur. Heydər Əliyevin dünyaya gəlişi də yaradanın Azərbaycan xalqına bəxş etdiyi nadir tarixi şəxsiyyət kimi qəbul etmək olar. Heydər Əliyevin şəxsiyyət kimi yetişməsində milli mənəvi dəyərlərin, soy kökə bağlılığın rolu böyükdür. Daxilində vətən xalq sevgisi olan bu insan hər zaman bizim müstəqilliyimizi düşünmüşdür. Ulu Öndər Heydər Əliyev Azərbaycanın dünya dövlətləri sırasında öz yerini tapması üçün mübarizə aparmış və buna nail olmuşdur. Xalqımız Heydər Əliyevin xeyirxah fəaliyyətinin bir daha şahidi olur. Sözün həqiqi mənasında onun tarix yazan qüdrətli şəxsiyyət olduğunu açıq-aşkar başa düşməklə öz xoşbəxt gələcəyinə inanır və sabaha doğru inanla irəliləyir. Hal-hazırda bu siyasəti uğurla davam etdirən Cənab İlham Əliyev onun layiqli davamçısıdır.